Ölkəmizi UEFA Komandası Ligasında təmsil edən Qarabağ klubu ilk görüşünü keçirib. Ağdam klubu İsrailin Aşdod klubu ilə üzə gəlib. Qurban Qurbanovun komandası oyuna daha yaxşı başlayıb. İlk dəqiqələrdən qonaq komandanın qapısına yüklənən köhlən atlar bir neçə dəfə qola yaxın olsa da, qeyri-dəqiqlik qola mani olub. Qarabağ ikinci hissədə də rəqibindən aşkar şəkildə daha yaxşı çıxış etsə də, qol imkanlarından yararlana bilməyib. Əvəzində, görüşün sonlarında Maksim Medvedev komandasını azlıqda qoyub. Müdafiəçi birbaşa qırmızı vərəqə ilə meydandan qovulub. Qeyd edək ki, cavab maçı bir həftə sonra səfərdə baş tutacaq.